Ne? Bilirim, yükləmirəm, yerim yoxdur. Videoyu çəkirəm, atacağım YouTube'a. Adayım Ali. Səsim yazılır ya bura. Öldü. Nə oldu o? Açar bastı. Açar basanda təzə. Ya yazılı açar da yoxdur. Nə bilim, yəqin var idi. Açarla. Səsim gedir. Suslayacağım indi. Orada orada da təp var, da təp var. Bak, öldü. Bunu da yaxşı oynaya bilmir hala. Onunla mən yaxşı. Ne oldu? Ne ya? Bak, çocuklar. Kutardı.